Gömrükdə özünə dərman gətirən insanlara maniyyət törədilir. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Siyavuş Novruzov deyib. Adam xəstədir, həmin dərmanı satmağa deyil, özünü istifadə etməsi üçün gətirir. Buna görə niyə problem yaranmalıdır, deyə deputat bildirib. Siyavuş Novruzov qeyd edib ki, dərman satışı ilə məşğul olanlar bundan gəlir əldə etmək mənafiyə güdür. Bugün ölkədə fəaliyyət göstərən Alman apteklərində qiymətlər hətta Almaniyanın özündən 20 dəfə bahadır. Başa düşürəm, müəyyən xərclər var. Amma 5 avroya olan dərmanı burada 150-170 manata satmaq insafdan deyil. Bunun da həddi olmalıdır.